1828-ci ildə Türkmenistan sülh müqaviləsi ilə və bu məsələlər biraz da genişləndi. Və Qarabağ yavaş-yavaş erməniləşmə başladı. Və bunlar ermənilərin havadarları əsas bu məsələdə rəhbərlik edirdilər. Əsrin əvvəlində ermənilərin Azərbaycanın ayrı-ayrı regionlarında törətdiyi qırğınlar, çox təəssüflər olsun ki, Azərbaycan xalqı yenə öz humanistliyi göstərib bunu tez yaddan çıxartdı. Və biz yenə də ermənilərlə bərabər yaşamaq istədik. Ancaq ermənilər işini görürdü, erməni təbliğat maşını, erməni o mənfur xisleti yenə işini görürdü. Və elə də SSR qurulandan sonra da ermənilər havadarları SSR-də də tapıldı. 1923-cü ildə Dağlıq Qarabağ Muxtar Vilayəti quruldu. 91-ci ilə qədər qaldı. Və bütün bu dövrlərdə ermənilərin həmişə havadarları oldu və Azərbaycan yavaş-yavaş sıxışdırıldı. Və o vaxtlar əlbəttə ki, Azərbaycanın böyük oğlu Heydər Əliyev həm Azərbaycan Mərkəzi Komitəsinin birinci katibi olanda, həm SSR siyasi bürosunun üzvü olanda bu məsələlərə onlar əlbəttə bu işıqlı şəxsiyyətin müəyyən bir aurasında çəkilirdilər, elə bilmirdilər. 1985-ci ildə Mikhail Gorbaçov hakimiyyəti gələndən sonra ermənilərə dəstək kampaniyası biraz artdı. Və 1987-ci ildə Azərbaycanın böyük oğlu siyasi bürodan imzalaşandan sonra ermənilərin qol-qanadı açıldı. Və 88-ci ildə birinci Qarabağ müharibəsi başladı və Tophana hadisələri hamımızın yadındadır. Və Azərbaycanın 20% torpaqları işğal olundu və 15 mindən çox şəhid verdi, itkinlər düşdü, yaralılar oldu və o vaxtı AXC Müsavat hakimiyyəti demək olar ki, onların müharibədən xəbəri yox idi. Mərkəzi ordu quruculuğu yaddan çıxarılmışdı. Hamısı ayrı-ayrı dəstələrlə quruşurdular. Yəni, ordu yox idi. Və belə bir şəraitdə ermənilər işğalı davam elətdirirdi. Nə yaxşı ki, o vaxtı Naxçıvanda bir işıq yanırdı. Heydər Əliyev işıq yanırdı. 15 iyun 1993-cü ildə Heydər Əliyev dəvət olundu və bu böyük qırğının qarşısı alınmalıdır. Çünki ermənilər və onun Rus havadarları irəliyirdilər. Nəinki 20%, daha çox torpaqlar işğal oluna bilərdi. Və o vaxtı, bəli, bir neçə rayonda, hətta ondan 93-cü ildən sonra işğal olundu, ancaq bu məcburi idi. Çünki mərkəzi ordu yox idi. Demək olar ki, hakimiyyətin bütün institutları dağılmışdı, AXC Müsavat hakimiyyəti tərəfindən. Və ermənilər irəliyirdilər. Onların dalında böyük Rus dayanırdı. Onları dayandırmaq lazımdı, ateşkəs elan eləmək lazım idi. Və Azərbaycanın böyük oğlu Heydər Əliyev 1994-cü il may ayında ateşkəs elan etdi. Və müəyyən bir fasilə aldı. O vaxt biz 20% torpaqları itirdik, biz çoxlu şəhid verdik və demək olar ki, biabırçı bir məğlubiyyət oldu. O vaxtdan Heydər Əliyevin rəhbərliyi ilə və sonra isə Azərbaycanın dahi oğlu, baş komandanımız İlham Əliyevin rəhbərliyi ilə bir çox siyasi hərəkət işlər getdi, siyasi təşkilatlarla işlər aparıldı, BMT-nin 4 qətnaməsi qəbul olundu, ATƏT-in Minsk qrupu 30 ilə yaxın işlədi, az heç nə əldə edə bilmədi. Əlbəttə ki, başqa yolumuz yox. Qarabağ Azərbaycandır, nöqtə deyən Paşinyanın cavabı gəlməli. Qarabağ Azərbaycandır, nida deyilməlidir. Və 27 sentyabr 2020-ci ildə 44 günlük dəmir yumruq əməliyyatı başladı. Və o əməliyyatda Azərbaycan xalqı, Azərbaycan ordusu, bütün Azərbaycanlılar, dünya Azərbaycanlıları Ali Baş Komandan ətrafında birləşdi. Yenilməz bir birlik aldı. Və həqiqətən müharibənin o dəhşətləri, müharibənin görən insanlar bilirlər ki, yəni 44 gündə belə bir müharibədə qalib gəlmək, özü də çox güclü olan, Rusiya havadarı olan və zəif olan bir Azərbaycanı 6 ilə 20% torpaqlarını işğal edən bir ölkə ilə müharibə aparmaq və 44 gün müddətdə onun kapitalizasiya haqqını imzalatmaq çox həqiqətən böyük işdir. Və siz biləsiniz, o vaxtlar da Ermənistan havadarları var. Və Ali Baş Komandanın verdiyi müsahibələr, onun